yağmur, bir çöl misalı. Gelindeki sevdanın sularımı kuruyup, taş atmışsan arkamcamı, sənə gələn yollar belə tutulub. Adın heç nə xatırlatmır, baxışının cazibəsi yoxmu olub? Ürəyində ateş varmı? Heç sanmıram, heç sanmıram. Tərk edərkən məni o gün ateşində eşkin kimi kül olub, güzgülərdə əksinə bax, solub artıq gülən üzün, sözlərində şirinliyin, kəlmələrdə dadın, duzun, mənlə gedib cavanlığın, həzinliyin, mən etmişdim gözəllərin gözü səni, zirvələrin zirvəsinə taz etmişdim. Gözlərindən elə baxıb səni sultan mən bilmişdim. Gözlərindən elə baxıb səni sultan mən bilmişdim. İndi solğun gül misalı arzum kimi puç olmuşsan, gülüb keçdim öz-özümə, gülüb keçdim öz-özümə, bir zamanlar məndim dəli sənsizlikdən, bir zamanlar məndim dəli sənsizlikdən, indi sən dəli olmuşsan, indi sən.